xeyirli olsun. Asafes Xəbər Mərkəzi ilə qarşınızdayıq. Studiyada isə Rüfət Nadirlidir. Öncə anonslara nəzər salaq. Gənclər həftəsi çərçivəsində tələbələrlə iş şöbəsinin təşkilatçılığı ilə Asafes tələbələri Suraxanı Gəmi Muzeyinə səfər ediblər. Asafesdə magistraturaya qəbul imtahanında iştirak etmək üçün qeydiyyat tarixi fevralın 1-dən 10-una dək olacaq. Gənclər sahəsində tədbirlərin təşkilində göstərdikləri nümunəvi könüllülük fəaliyyətinə görə Asafesin 4-cü kurs tələbələri Ulduz Qəhrəmanova və Vüsal Baloğlanov ilin gənci mükafatına layiq görülüb. Asafesin Şən və Hazır Cavablar klubuna qeydiyyat başladı. Asafes Elmi Tədris Laboratoriyası 5 ildir peşəkar komandası ilə xidmət göstərir. İndi isə ətraflı. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının Həmkarlar İttifaqı Komitəsi 2 fevral Gənclər Günü münasibəti ilə tələbələrə və gənc fəal əməkdaşlara hədiyyə təqdim edib. Gənclər həftəsi çərçivəsində tələbələrlə iş şöbəsinin təşkilatçılığı ilə Asafes tələbələri Suraxanı Gəmi Muzeyinə səfər ediblər. Dünyada ilk tanker muzeyi olan bu gəmini ziyarət edən tələbələr Xəzərin və ölkəmizdə gəmiçiliyin tarixi, qəhrəman dənizçilərimizin rəşadətli əməyi ilə yaxından tanış olublar. Muzey ziyarəti tələbələrin böyük marağına səbəb olub. Asafesdə magistraturaya qəbul imtahanında iştirak etmək üçün qeydiyyat tarixi fevralın 1-dən 10-una dək olacaq. İmtahan isə fevralın 20-sinə təyin edilib. 2 fevral Gənclər Günü ilə bağlı Asafesin rektoru Fuad Acıyev tələbələri təbrik edib. Siz Azərbaycan kimi keçmişi zəngin, gələcək isə parlaq bir ölkədə yaşadığınız və təhsil aldığınız üçün çox şanslısınız. Bizim müstəqil, təhlükəsiz, güclü və insanları üçün hər şərait yaradan dövlətimiz var. Azərbaycan gəncləri beynəlxalq əmək bazarında rəqabət gücünə malikdirlər. Bu gücü siz tələbələr ilk növbədə ölkəmizin inkişafına sərf etməlisiniz. Çünki sizin hər addımınızda dövlət sizə dəstək olmağa hazırdır və dəstək olur. Akademiyamızın tələbə və məzunları 2-ci Qarabağ müharibəsində misilsiz rəşadət göstəriblər. Akademiyanın tələbələri 44 günlük vətən müharibəsi dövründə pandemiya və karantin rejiminin məhdudiyyətlərinə baxmayaraq böyük ruh yüksəkliyi ilə vətənpərvərlik nümunəsi göstərdilər. Sizinlə fəxr edirik, Azərbaycan gəncləri. Bayramınız mübarək. Gənclər sahəsində tədbirlərin təşkilində göstərdikləri nümunəvi könüllülük fəaliyyətinə görə 2 fevral Gənclər Gününün 25 illiyi münasibəti ilə Asafesin 4-cü kurs tələbələri Ulduz Qəhrəmanova və Vüsal Baloğlanov Nərimanov rayon gənclər və idman idarəsi tərəfindən ilin gənci mükafatına layiq görülüblər. Asafesin Şən və Hazır Cavablar klubuna qeydiyyat artıq başlayıb. Əgər siz də öz yumor qabiliyyətinizə, səhnə bacarıqlarınıza inanır və özünüzü Akademiyanın ən salamatı Şən və Hazır Cavablar komandasının yeni formalaşdırılacaq tərkibində görürsünüzsə, müraciət etməyə tələsin. Onu da qeyd edək ki, Akademiyamızın Şən və Hazır Cavablar klubunun komandası 2019-cu ildə Ölkə Ligasının kubokunu başı üzərinə qaldırıb. Qeydiyyat üçün son tarix isə fevral ayının 10-udur. Asafes Elmi Tədris Laboratoriyası 5 ildir peşəkar komandası ilə xidmət göstərir. Bu münasibətlə laboratoriya əməkdaşlarını ürəkdən təbrik edir, gələciklərində uğurlar arzulayırıq. Laboratoriyanın hər uğuruna sevinir, onun daha da yüksək zirvələrə ucalmasını diləyirik. Belə bu xoş sözlərlə də efirimizi yekunlaşdırırıq. Asafes Xəbər Mərkəzinin növbəti buraxılışında görüşmək üzrə.